Selamünaleyküm əziz Baraka Sərsin izləyiciləri. Yeni partiya ot hindilərimizi üyüdürük. Ot hindi sarı kök bitmişdi və biz bunları təbii şəkildə ot hindinin çubuqlarından üyüdürük. Sındırmışıq belə çubuqlarından üyüdürük. Və sarı kökümüz də bitmişdi. Onu da üyüdəcək indi inşallah. Gəlib bizdən də təbii sarı köklər götürə bilərsiniz. Və alaqanqal toxumu xeyli getirmişdik. Gəlib aldılar. Baxın bu qədər qalıb. Və otindi də çubuqları da buradadır. Gəlib otindinin çubuqlarını bu şəkildə də ala bilərsiniz. Bu şəkildə daha ucuz olur. Əgər üyüdəniniz varsa, təbii ki, evdə olan balaca üyüdənlərlə üyütmək məsləhət deyil. Çünki çox sərtdir və sizin cihazınızı xarab eləyə bilər. Bu həqiqətən daş kimidir. Bizim cihazımızda belə güclə üyüdür. Çox sərtdir. Belə daha ucuz başa gəlir. 35 manatdır. Üyüdülmüş halda isə 50 manatdır kilosu. 100 qramı 5 manat. Yəni kilo ilə almaq istəyənlər isə biraz daha ucuz verə bilərik ki, kimsə bəlkə daha çox alır və yaxud kiməsə satmaq istəyər. Gəlib alın, yararlanın.